أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Yeryüzünde gezen hayvanların ve göğde uçan iki kanadlı kuşların hamısı sizin kimi ümmetlerdir. Biz kitapta hiçbir şeyi nezerden kaçırmadık. Sonra onlar Rəbbinin huzuruna toplanılacaklar. Allah tərəfindən qarşısı alınmaz gün gəlməmişdən əvvəl Rəbbinizin çağrışına cavab verin. O gün sizin üçün heç bir sığınacaq olmayacaq və siz günahlarınızı inkar edə bilməyəcəksiniz. Göylərdə və yerdə səltənət Allahındır. O istədiyini yaradır. Kimə qız uşaqları, kimə də oğlan uşaqları bəxş edir.